Milli Elmlər Akademiyasının rəyasət heyətinin iclası keçirilib. İclasda Prezident İlham Əliyevin elm və təhsil sahəsində idarə etmənin təkmilləşdirilməsi ilə bağlı fərmandan irəli gələn məsələlər müzakirə olunub. İclasın ardından Akademiyanın prezidenti vəzifəsini icra edən Arif Həşimov və vitse-prezident İsa Həbibəli media nümayəndələrinin suallarını cavablandırıb. Azərbaycanda elmlə təhsilin daha sıx inteqrasiyası, elmdə və təhsildə gedən proseslərin birgə aparılması cəhətdən çox mühüm əhəmiyyət kəsb edir. Aydın məsələdir ki, neçə illərdə təhsilin inkişafında, elmin inkişafında belə bir inteqrasiyanın bu formada aparılması üçün müəyyən qədər hazırlıqlar gedirdi. Məsələn, sizə deyə bilərəm ki, biz ki, təhsil sistemində bakalavriyyat magistr pillələri ayrılmışdır. Magistr pilləsi biz ki, elmi dərəcə verilən bir pillədir. Əgər universitetlərdə elmi dərəcə verilən pillə varsa, magistr hazırlanırsa, mütləq onlar elmi tədqiqatla əlaqəli olmalıydı. Və bu elmi tədqiqatlarla əlaqəsi olması üçün artıq bunların bir yerdə vəhdə şəkilində olması çox əhəmiyyət kəsb etməlidir. Rəyasət heyətində müzakirə olundu. Cənab Prezidentin din fərmanının məntiqindən də bu aydın görsənir ki, bu akademiyanın təkimdə olan institutlar Elm və Təhsil Nazirliyinə verilsə də, onların idarə olunması olmasında cavabdehliyi daha çox, əsasən bir mənalı şəkildə Elm və Təhsil Nazirliyinin üzərinə düşür, amma onlara elmi metodik köməyi göstərmək akademiyanın fəaliyyətləri sırasındadır.